Yayılan məlumatda bildirilir ki, İsrail ordusunun baş qərargah rəisi Aviv Kohavi ordu fərmandehlərindən İranın atom mərkəzlərinə qarşı mümkün hücumla bağlı 3 hərbi variant üzərində işləyib hazırlamağı və bununla bağlı son nəticəni yaxın günlərdə İsrail hökumətinin əmniyyət qurumlarına təqdim etmələrini tələb edib. İsrail Hayom qəzetinin yazdığına görə, İsrail ordusu hazırda həmin 3 hərbi variantı nəzərdən keçirir. Bildirilir ki, bunda məqsəd İranın atom silahı əldə etməsinin qarşısını almaq və onun bu yöndə göstərdiyi cəhdini zəiflətməkdir. Qəzet dəqiq hər hansı bir mənbəyə işarə etmədən İsrailin müdafiə naziri Benny Gantz'a istinadla yazıb ki, İsrail hökumətinin İrana qarşı 3 real hərbi seçim variantı olmalı və bu seçim variantları həmişə masa üzərində olmalıdır. Qəzetin dərc etdiyi məlumatda İrana qarşı həmin 3 hərbi variantın cüziyyatı barədə məlumat yayılmayıb.